Namazda bir tane gelirsen rükuya Subhanallah deyirsen ha. Bu Subhanallah'ın bir lügavi tercümesi var. Mesela bir de hakikati var da. O Subhanallah yani ilahi sen çok güzelsin. Sen çok güzelsin. Onu bu cür gören adam üç tane demez ki Subhanallah. O doymaz ki Subhanallah demeyden. Allah'a diyen ki ilahi ne kadar güzelsin. Bunu diyen de adam doymayacak ki. El isteyeceksin de diyorsun Subhanallah. Sən Allah'a deməsin, ilahi, sən nə qədər gözəlsən, bunu nə qədər deyəcəksən, nə qədər desən azdır da, dedikcə doymayacaqsan. Allah'a görə gözəl görəsən ki, Allah'a deyəsən, sən gözəlsən. O an Allah insana deyə ki, məndən bir şey istəyirsən, ilahi, səndən üstün nə var ki, nə istəyir?